Dəyərli TikTok və Instagram izləyicilərimiz, qanuni 2 otaqlı, təmirdən sonra yaşayış olmayan bir mənzillə qarşınızdayam. Mənzilimiz 5 mərtəbəli binada yerləşir, orta yelçəkən blokdadır. Burası qonaq otağıdır. Bütün otaqlarda radiator mövcuddur. Keçək mənzilimizin yataq otağına. Neftçilər metrosuna 2-3 dəqiqəlik yerimə məsafəsində 229 saylı məktəbin tam yanındadır. Bütün işıq su xəttləri sıfırdan yenilənmişdir. Giriş qapısıdır. Giriş qapısından tam qarşıda güzgülü dolaba yer verilmişdir. Hamam otağı ilə sanitar qovşaq bir yerdədir. Bütün aksesuarları quraşdırılıb, hər biri yeni və işlək vəziyyətindədir. İstilik sistemi mərkəzidir. Binanın qazı, suyu, işığı daimidir. Sonda daxil olan mənzilin mətbəxinə. Mətbəx mebeli tavana kimi quraşdırılıb, elektronikaların yeri saxlanılmışdır. Binanın həyəti yetəri